Kanalıma də görə xoş gəltdiniz. Yeni bir video ilə yenə sizlərləyəm. Xəbər verdiyimiz kimi dünən aktyor Cəbər Şükürovun toyu idi. O, Kristina Güçünqasova ilə evləndi. Məcəl şəhər restoranlarından birində baş tutdu. Toyda ailə yığınları və sənət bulvarı iştirak etdi. Qeyd etdik ki, Cəbər Şükürov 2 dəfə ailə yorub və ayrılıb. Aktyorun ilk evliliyindən 2 evladı var. Gəlin, keçək üçün bilmədə. Həqiqət serialında olurlar. İkinci dəfə ailə həyatı quran Cəfər və Şükür oğlun toy mərasimindən əyləncəli görüntülər sosial media gedən məqsətin səhifələri tərəfindən paylaşılmaqdadır. Bizim Cəfər və Gülçin cütlüyünə xoşbəxtlik arzulayırıq. Bir ömürlük qoçalsınlar inşallah, qoşa yarayıb qoçagarsınlar. Sağ əlləri istəyən hər kəsin başına amin. Dəlil izləcilər, Cədvət və Gülçənin toy mərasimindən ən yeni, əyləncəli və görsəllikli görüntüləri bəyəndisəniz, lütfən kanalıma abunə olmayıb və təqibdə qalmağı unutmayın. Zəng butonunu açdırmaq vizual videolarımdan xəbərdar ola bilərsiniz. Bəğənilər və yorumlarınızı gözləyirəm. Xoşça qalın.